Amma bir səbəb də var, üçüncü səbəb də var. Bunlar bu obyektləri axı satmadılar, satmadılar, satmadılar onların ən yüksək qiymətinin olduğu vaxtda. Bu gün isə qiymət düşüb, pul da yoxdur bir tərəfdən, qiymət düşüb. Bunlar da indi cürət eləyə bilmirlər bunları ucuz qiymətdə verməyə, çünki bir növ dövlət onların qarşısında planlayıb. Tamam, dövlət deyir əmlak məsələləri komitəsinə ki, sən bu obyektlərdən bu qədər pul yığmalısın. O isə görür ki, bu pulu yığa bilməyəcək artıq. Və əgər yığa bilməzsə, deyəcək, ha, sən bunu vaxtında satsaydın, biz bu pulu yığacaqdı, sən bunu etmədin. Onun üçün satmır. Eyni ilə aqrar kredit də vaxtı ilə gedib də dövlət rəhbərinə deyib, bəli, mən Beynəlxalq Bankın kreditlərini qaytaracağım, belə eləyəcəm, elə eləyəcəm. İndi o obyektləri isə, mən bir də deyirəm, yəni Beynəlxalq Bankın 10 milyarddan çox olubdur problemli krediti. İndi bu heç oradan bəlkə də 3 milyardı da gedib indi o pul, yəni o əmlakla o pulu götürə bilməyəcək. Və mən hələ demirəm, orada da ola bilər ki, o obyektin onun keçməsində rəsmi tərəfi də olub, qeyri-rəsmi tərəfləri də olub. Yəni bu nöqteyi nəzərindən o obyektləri satmaq da, yəni istədikləri qiymətdən sata bilmirlər. Həm də ki, belə deyək də, bu o qədər də gizli deyil ki, indiki şəraitdə pulu olan şəxslər, sahibkarlar, onlar Azərbaycana pul yatırmaqdan qorxurlar. Onlar üçün daha sakit yer Gürcüstandır, Türkiyədir, yəni mən belə deyim də, ən sadə variantları deyirəm. Ən pullular üçünsə Avropadır. Yəni buna görə bu günləri bu obyektləri satmaq artıq, həm də bunlar bilirlər ki, axı bu qiymətlərin, bu daşınmaz əmlakın, müəssisələrin, obyektlərin qiyməti ged-gedə daha da düşəcək və buna görə də heç kəs bundan sonra qiyməti düşəcək obyektə pul qoymaq istəmir. Deməli, məhkəmə islahatlarının özü də isə dəyişə bilərmi? Məhkəmə islahatları ümumiyyətlə Azərbaycanda həyata keçirilməli olan bir nömrəli islahatlardır. Yəni bunu yəni mütləq etmək lazımdır. Çünki istənilən dövlətdə iqtisadi inkişaf oyun qaydalarına riayət edilməsindən asılıdır. Bu oyun qaydalarına riayət edilməsinin də yoxlanılması üzrə arbitr lazımdır. Yəni əgər biz indi Azərbaycanda hamının sevdiyi oyun hansıdır? Futboldur. Siz təsəvvür edin ki, futbolda hamı qabağa gedən bilir ki, hakim bir tərəfin yerinədir. Yəni bu şəraitdə heç kəs oynamaz. Yəni bizdə də bu günləri heç kəs də Azərbaycanda yəni iş görmək istəmir. Çünki bilir ki, sabahlar məhkəməyə getsə, məhkəmədə istənilən qərar çıxarıla bilər. İstənilən. Bu baxımdan məhkəmə islahatları bir nömrəlidir. Yəni qanunvericilik dəyişdirilməlidir, məhkəmələrin müstəqilliyi təmin edilməlidir. Heç olmazsa iqtisadi məsələlərdə. Yəni budur birinci növbədə. Yəni heç kəs demir ki, Azərbaycanda dərhal nə hansısa bir böyük islahatlar olsun. Misal üçün Birləşmiş Ərəb Əmirlikləridir, Singapur kimi dövlətlərdə siyasi azadlıqlar heç elə də inkişaf etməyib. Amma iqtisadi məsələlərdə məhkəmələr tam müstəqildir və təsadüfi deyil ki, bizim sahibkarlarımız məhz Birləşmiş Ərəb Əmirliklərinə pul qoyurlar. Niyə bilir ki, sabahları məhkəmə onları müdafiə edəcək? Buna görə də bu günləri Azərbaycanda təəssüf ki, bu islahatların heç izi tozu da yoxdur. Yəni bu barədə ümumiyyətlə heç danışmır ki, bu islahatlar aparılmalıdır və bu islahatlar getməyincə Azərbaycanda heç nə də olmayacaq, heç bir iqtisadi inkişafdan danışmaq olmaz. Gerçekten ben teşekkür ederim müsaade için vakit ayırdığınıza göre. Sağ olun.